Ötən ilin yazında daşqına məruz qalmış Saatlı və Səbrəbəd rayonunun bir sıra kəndlərinin yaşayış imkanlarından məhrum olmuş və aldadılmış sakinləri öz tələblərindən dönmək niyyətində deyillər. Bu barədə fevralın 25-də keçirdikləri mətbuat konfransında onların nümayəndəsi İlham Əmrəssanov bildirib. Tədbirdə Əlisa Həsənov çıxış etməli imiş, lakin fevralın 24-də sakinlərin keçirdiyi etiraz aksiyasının dağıdılması zamanı polis onu elə bərk döyüb ki, o paytaxta gələ bilməyib. Onu 8 saat yerli polis bölməsində saxlayıblar. Əhalinin kütləvi aksiyasının xarici xüsusi xidmət orqanları və çiçəklənməkdə analoqu olmayan ölkəyə paxıllıq edənlər tərəfindən hazırlandığı və təhrik edildiyi haqqında saxta akt imzalamağa məcbur etməyə çalışıblar. Novruzlu Axtaçı, Qasımbəyli, Əsgərbəyli, Dəllər kəndinin yüzlərlə sakininin adı çəkilən iki rayonun kəsişməsində mitin keçirmək cəhdi xüsusi xidmətlər tərəfindən təşkil edilməyib. Buna öz xalqından oğurluq edən yüksək vəzifəli məmurların axmaqlığı səbəb olub, deyə Əmrəssanov bildirib. Ötən ilin mayında o, hakimiyyət nümayəndələrinin özbaşınalığına qarşı fəal şəkildə etiraz edib. Bunun əvəzində onun evi indiyədək təmir edilməyib, özü isə dəfələrlə həbs edilib və xarici radio stansiyalara və telekanallara müsahibə verməkdə itham olunur. Kür Vətəndaş Cəmiyyəti Qərargahının koordinatoru Oktay Gülaliyev isə bildirib ki, 30 oktyabr 2010-cu ilə dək 3205 ev istismara verilməli, sosial məişət ictimai yaşa obyektləri bərpa olunmalı idi. Yararlı evin hər kvadrat metri üçün hər bir ailə üzvünə 400, 800 və 1000 manat həcmində kompensasiya ayrılmalı idi. Lakin yaşayış üçün normal şəraiti olmayan cəmi 400-ə yaxın ev tikilib. Bu zaman mənzilin sahəsindən və dəymiş ziyanın həcmindən asılı olmayaraq, orta hesabla 200-300 manat kompensasiya ödənilir. Bundan başqa hökumətin göstərişinə zidd olaraq torpaq istismarından maliyyə gəlir əldə edən fermerlərə və digər sahibkarlara kompensasiya ödənilmir.